Gerçekleşen bir büyük layihə haqqında danışmaq fikrindəyik. Onlar isə gəlməsində əməyi olan hörmətli ziyalarımız bizim səhər çağına dəvətlidirlər və hava şəraitinin sürüşkən, buzlu və bir qədər şübhəli olmasına baxmayaraq onlar vaxtından əvvəl bizim canlı teleproqramımızı təşrif buyurublar. Məmnuniyyətlə təqdim edəndən sonra söhbətə başlayacağıq. Bəli, qonaqlarımız yazıcı, jurnalist Yaqub Əlioğlu və kinorejissor Murad Quliyevdir. Sabahınız xeyir olsun, xoş gəlmisiniz. Çox maraqlı bir hadisə ilə bağlı biz sizi dəvət etmişik. Bilirik ki, yaradıcılığınıza davam edirsiniz və baş verən yaxşı mənada hadisələr sizi ruhlandırdı. Yeni bir film ərsəyə gətirmişsiniz. Söhbət Şuşa Dövlət Musiqli Dram Teatrının fəaliyyətindən bəhs eləyən Azərbaycan Telefilmin ərsəyə gətirdiyi Dönüş filmindən gedir. Və bəzi fikirlər əgər səslənirdisə, Azərbaycan telefilmi filmlər istehsal etmir və yaxud da edirsə çox az olur. Buna layiqli cavab olaraq bu layihəni bir nümunə gətirə bilərik. Sənin sözlərin mənim layiqli. Doğrudur, reallıqdır, həqiqətdir. Bilirsiniz mi, bu artıq bizə bu zəfər sevinci yaşanandan sonra Şuşa teatrı həmən o alınmaz qala olan, amma bizim hamımızın ürəyində yeri olan Şuşa teatrı həmən o qalada yaranıb, oradan pərvazlanıb. Məsələn, bu qaçqınlıq düşəndən sonra Şuşa teatrı ki, Bakıya gəldi. Mən o teatrına sıx əlaqədə oldum. Və o vaxtı mən bir balaca bir kitab da yazdım Şuşa teatrı haqqında. Çünki mənələ gəldi ki... Amma məzmunu böyük və genişdir. Mən ona görə deyirəm ki, yəni ki, biz lazımdır ki, teatra dəstək olmaq. O dövrdə, çətin dövrdə teatra dəstək olmaq. Bizim çox incisənət xadimlərimiz, rəhmətli Həsən Aturabov, Həsən Əbluc və Aki Kazımov və başqaları ümumiyyətlə o dövrdə Şuşa teatrında böyük dəstək oldular ki, o teatr yaşasın. Və teatrı yaşadanlar təbii olan aktorlarıdır, rejissorlarıdır. Xüsusilə Yadiyar Muradov, Azad Məmmədov, Teymur Məmmədov, Şükvə xanım Musayeva, Xalqarç. Onlar hamısı o teatrın beşiyi başında duranlardır. Və biz, inanın ki, siz inandırıram ki, bu illər ərzində bu teatr çox sınaqlardan keçdi. Amma şükür Allaha ki, o teatr yaşadı və Şuşaya qayıtmaq şansını nəsib oldu ki, yenidən Şuşaya qayıtsın. Və biz o zəfər qələbəsini eşiləndən sonra, mən birinci müraciət elədim bizim telefilm rəhbərinə ki, bəs gəlin bu teatr haqqında bir film hazırlayaq. Çünki bizim fikrimiz belə idi ki, bu filmi biz çəkəcəyik, burada çəkəcəyik. İkinci hissəsini inşallah biz düşünürük ki, artıq ora qayıdandan sonra, o bina tikiləndən sonra, siz bilirsinizmi, hələ 1891-ci ildə Şuşada teatr binası vardı. Teatr binası tikilmişdi. Yəni demək istəyirəm, ənənəsi olan tarix, zəngin tarix olan bir teatrdır. Mədəniyyət ocağımızdır. Bəli, mədəniyyət ocağıdır. Bu il də bilirsiniz, möhtərəm prezidentimizin sərəncamı ilə mədəniyyət paytaxtı elan olunub. Mənə gəlir ki, Şuşa teatrı ora qayıtdıqdan sonra o, həmən o prosesdə ən fəal iştirak edən kollektivlərdən biri olacaq. Və şükür Allaha, bizim rəhbərliyimiz də dəstəklədi bu işi. Və sizə deyim ki, bizim rejissor Muradla birlikdə bu işi biz ərsəyə gətirəndə, yəni biz bilirsiniz ki, kino sənəti kollektiv sənətdir. Burada bu kino ki var. Operator, Elxan Rüstamov, Elşən Bədəlov, səs operatorları. Yəni mən hamısının adını çəkmək, hamısı bu günlər gözləyirlər ki, axşam bu film gedəcək, o həyəcanı gözləyirlər, o həyəcanla yaşayırlar. Və sizə deyim ki, bəlkə də bu film bu günlərsi Qarabağa qayıdacaq başqa teatrları, yəni Ağdam Dövlət Dram Teatrının, Füzuli Teatrının. Onlar da hazırlaşırlar ki, öz doğma şəhərlərinə qayıtsınlar. Həmin o şəhərdə tamaşıçılar qarşısında çıxış edəsinlər. Və biz Muradla birlikdə Şuşa Teatrına getdik, kollektivlə yenidən görüşdük. Və onlar elə məmnuniyyətlə bu işə razılıq verdilər ki, siz təsəvvür edin, emin. Bəlkə də çoxdan da gözləyirdilər belə bir şey. Onlar ora qayıtmağa gözləyirlər ürəklərində, amma biz də onlara deyəndə dəstək onlar. Azərbaycan televiziyasının bu diqqətini onlar görəndə, onlar dedilər, doğrudan da bizim doğma televiziya yenə bizə dəstək oldu hər işdə. Yəni, mən sizə deyim ki, onlar bir gündə bir çəkdi bu filmi. Bir günə. Bir sözdə indiki vəziyyət elədi ki, müəyyən çətinliklər var. Amma buna baxmayaraq, teatrın kollektiv hamısı bir nəfər kimi o çəkilişlərdə iştirak elədilər. Peşəkarlar üçün bir gün mənə elə gəlir ki, hələ çoxdur. İnanın ki, bilirsiniz nə üçün? Emin, hamı ki, ona o sevgi ilə öz işinə yanaşır və hamı bu işdə istəyirdi ki, öz tövbəsini versin. Həm teatr kollektiv, həm də bizim yaradıcı qrup, yəni başda rejissor, bizim dostum Murad Quliyev olmaqla bu iş baş tutdu. Mənə də gəlir ki, inşallah
bu film akşam efire gedenden sonra hala bunun eksedası sonra olacak. Böyle yaradıcı grup demişken hele rejissör burada da gelin onu da deyin. Yavrum hanım o kadar maraqlı ve geniş teferruat ile izah elədi ve giriş verdi. Sözünüzü de kesmek istemiyorum, buyurun. Ama elbette ki böylere hürmet bizim için esasdır. Teşekkür ederim. Ben de özünün evvelinde tamaşaçılar ve sizleri salamlayıram. Biz laf evvel qayıtsaq telefilm olarak ilk defa özlüyürdük ki bize de o zeng gelecek. Biz de açığı belə fikir etdik ki cepheye çağıracaklar. Ve Azerbaycan ordusunun gücü, qüdrəti o dərəcədə oldu ki, növbə bizə çatana qədər artıq qələbə qazanıldı. Ve biz de telefilmin rəhbərliyi, Elçin müəllim ve yaradıcı insanlar hamımız bir yerde oturduq, fikirləşdik ki, biz de öz sənətimizlə, öz peşəmizlə bu gözəl yaşadığımız günlərə alınmış torpaqlarımızdan ve bu cür hadisələrdən nəsə filmlər çəkək. O enerjini bu sahəyə. Bəli, nəsə bir filmlər çəkək. Ve Yaqub müəllim qeyd elədiyi kimi, Yaqub müəllim ilk dəfə Şuşa Musiqili Dram Teatrı filminin daha doğrusu ideyasını Elçin müəllimə təqdim elədi. Elçin müəllim ideyanı bəyəndi və rejissoru mən təyin oldum. Biz də film istehsalata buraxıldı. Mən dərhal Şuşa Musiqili Dram Teatrının rəhbəri, əməkdar artist Yadigar Muradovla əlaqə saxladım. Və müəyyən səbəblərə, pandemiya səbəblərinə görə bizim vaxtımız çox az idi. Biz istəyirik ki, bu filmi tez bir zamanda əsəyə gətirək. Və mənə ən çox maraqlı oldu ki, bu insanların arzuları nədir? Bu insanların, oradan, axı, Yadigar müəllim gil gənc olanda o teatrı onlar orada yaradıblar. Və bu məlum hadisələrə görə onlar orada heç bir fəaliyyət göstərə bilməyiblər. 3 tamaşa filmdə də qeyd olunub, 3 tamaşa hazırlayıblar. Demək olar ki, tamaşalar tam hazırmış, axırı proqom məşqlər gedirmiş. Bu hadisələr olub, Şuşa birdən-birə bombalanıb və bunlar məcbur qalıblar oradan çıxsınlar. Mən onların həyat hekayəsini, aktyorların və Şuşa teatrının, Şuşadakı Şuşa teatrının həyat hekayəsini Yadigar müəllimdən öyrəndim və mənə belə məlum oldu ki, və mən belə istədim ki, biz bu aktyorların həyat arzuları, teatrda olan arzularından... 31 ildə ürəklərində, qəlblərində yığışıb qalan arzuları lentə köçürmək istədik. Və mən belə də düşünürəm ki, biz buna nail olduq. Teatrın bütün kollektivi siz də görəcəksiniz. Əlbəttə, masalı səhnələrdə olan bütün aktyorlar, kütləvi səhnələrdə olan bütün aktyorlar bizə çox istəyir münasibət göstərdilər. Biz bir gün içində bu filmi çəkdik və bitirdik. Hal hazırda kadrlar da tamaşaçılara təqdim olunur. Hətta səssiz belə o emosiyalar belə. Hiss olunur, bəli. Acı da həssaslıqla seçilib. Dönüş kimin ideyasıydı? Bu möhtəşəm dönüş. Bunu deyin də Yaqub müəllim. Bax, Eminazım bilirsiniz, bu yazı adamı belədir ki, hisslər var ki, müəyyən hisslər içində yaşadırsan, sonu istəyirsən ki, nəyisə onu kimləsə bölüşəsən. Bu məqamda mənim iki hekayəm çıxdı bir-birinin ardınca, həm 525-ci qəzetdən də ədəbiyyat qəzetində. Birinin adı Qayıdışıdır, o birinin adı Açarıdır, Açar. Dönüş isə mən düşündüm ki, məhz o Qayıdış bir başqa məqamdır. Bu Açar həm bağlı qapıları açdı artıq. Artıq açılıbdır. Biz o torpaqlara qayılırıq o yerlərə. Və dönüş isə o mədəniyyət mərkəzi deyirik biz. Bizimiz Şuşa teatr mühiti o qədər zəngindir ki, oradan o qədər tanımış ziyalılar, bəstəkarlar, yazıçılar, sonra rəssamlar, rejissorlar. Görün kimlər, bax, kimi dindirirsiniz, baxın. Hələ biz ən məşhurlar Üzeyir Hacıbəy o. Misal üçün deyirəm də, Bülbüldür, Natavan yazıçılar biz deyirik. Amma onlardan başqa görün nə qədər, Əşrəf Abbasov bəstəkar, Sultan Hacıbəy bəstəkar, Süleyman Ələsgərov bəstəkar, mən bəstəkarları deyirəm hələ. Hələ müəllimlər, Qarabağ torpağının, Şuşanın yetişdirdiyi necə bizim daxil şəxsiyyətlərimiz var. Əbdəyim vaxt verdi, bilirsinizmi? Çoxları bilmirdi, mən bu kitabda yazmışam, o arxın materiallarını bilirsinizdə. Vaxtı ilə Şuşada Əbdəyim bəy haqq verdi və teatr işinə baş qoşduğuna görə, ona görə Şəbirgərdan deyib, Şəbirgərdan Əbdürəhman deyiblər, bilirsiniz nəyə görə? Ona görə ki, müəyyən məsələlər olub, onlar deyiblər xalqımızın, görə ki, teatr belə bir sahədir ki, onlar qəbul eləmirlər də. O kitabda toxumusunuz bu məqamlara? Necə? O kitabda toxumusunuz? Əlbəttə, təbii, mən bu kitabda onların namısı toxumuşam, bu kitabda onların namısı var. Mən sizə onu verərəm, oxuyur ki, mütləq şəkildə. Onu dilinizdən eşitmək istəyirik. Sadəcə olaraq demək istəyirəm ki, çox zəngin bir mühit olan bir məkandır. Və orada teatr yaranması elə-belə təsadüfən yaranmır. O zamanın özünün tələbi olur. Və ona görə də orada
Görürsünüz mü, bizim Üzeyir Hacıbəyovun yatdığı əsərlərin qəhrəmanları çoxu həmən Şuşa mühitindən gəlibdir. Şuşa mühitindən gəlib. Çünki orada zəngin, ədəbi, musiqi gecələri olub, poeziya gecələri olub. Orada, indi təsəvvür edin, Möhtərəm Prezidentimiz dedi ki, Vaqif poeziya günlərini bərpa eləyəcək. Mən kitabda da yazmışam, Şuşa teatrı Vaqif poeziya teatrlarında ən yaxın iştirak edənlərdən biri olubdur. Yəni, şəkil də var, kitabda da şəkilləri var. Yəni, məşhur Vaqifin, o sanatorun Vaqif dramının əsasında tamaşa Vaqif məqbərəsinin qarşısında oynanılıbdır. Cıdır düzündə neçə tamaşalar oynanılıbdır. Yəni, demək istəyirəm ki, o ənənə, o ənənək var. Bugün də teatr onu yaşadır. Çox yaxşı ki, teatrda bilirsinizmə, orada insanların hamısı ki, qanla, canla, incəsənətə bağlıdırlar çox. Hamısının səsi var. Hamısı musiqiçidir. Yəni, elə o teatrda çalışanların əksəriyyətə baxsanız, biri kamança çalmağı bacarır, biri tar çalmağı bacarır. Yəni, o torpaq o istedadları yetişir, əlbəttə. Aktyora lazım olan keyfiyyətləri, əksəriyyəti onlarda var. Yəni, çalıb oxumağı bacarmalısa, məşhur kinoda deyildi kimi, çalıb oxumağı bacarmalısa, bunlarda da hamısı bir keyfiyyətlər var. Və ona görə də məhz onların teatrını həm opera teatrıda oynayır, operettalar da oynayır. Yəni, janr ehtibarilə dram tamaşalarda oynayır. Musiqili dram teatrı. Yəni, demək istəyirəm, musiqili dram teatrı olduğuna görə bütün janrları bu teatr öz repertuarında əhatə eləyibdir. Və düşünürəm ki, biz inşallah belə də qərara gəlmişik ki, inşallah qayıdacaqlar onlar Şuşaya, biz hamımız da Şuşaya gedəcəyik inşallah. Və teatrın rəhbəri deyir ki, əgər biz yeni binamız hazır olunan kimi hələ ki müvəqqəti ola bilsin ki, yadiyanın öz evində bunlar fəaliyyət göstərirlər. İnşallah. Amma bina tikiləndən sonra deyir ki, mən sizin hamınızı yenidən dəvət eləyəcəm Şuşaya. Mütləq şəkildə qeyd etdiyiniz kimi filmin ikinci hissəsi də orada başlayacaq. Yenidən ikinci hissəsini biz o... Deməli, ardı var. Ardı var. Və o deməkdir ki, yenidən səhər çağında görüşəcəyik. Yəni, sizinlə yenidən görüşəcəyik. Böyük məmniyyətlə təşəkkür edirik gəldiyinizə görə və minnətdarıq ki, bu məlumatları bizimlə tamaşaçılarla xoş ovqatı bölüşdünüz. Bir şey də istəmədən və lazım. O, burada fəaliyyət göstərdiyi dövrdə Şuşa teatrı. Bilirsiniz də, onlara Möhtərəm Prezidentimizin dəstəyinə onlara bina tikildi verildi. Amma orada bir lövhədə bir şey yazılıb. Lövhədə yazılıb ki, müvəqqəti. Sığınacaq. Müvəqqəti bilirsiniz mi? Yəni ki, siz vaxt gələcək o inam hissini ki, insanda yaşadırsan, yaşadır insan. Bəli, biz buna inanırız. Yəni ki, orada yazılıb ki, yəni biz qayıdacaq ora. Qayıdacaq. Doğrudan da bugün biz ora qayıdırıq. Yəni, təbii, bütün insanlar kimi Qarabağların hamısı öz doğma torpağına qayıdır. Şuşa teatrı da öz doğma şəhərinə qayıdır. Biz inanırsınız mı, o aktyorların sevincini siz görəydiniz, onlar bir-birindən deyir ki, mən uşaq vaxtı o küsədə belə gedirdim, bu küsə belə gedirdim. O xəyallar artıq reallığa çevrildi. O hislərini onların bugün Mədəniyyət kanalında, məhz bu dönüş filmində biz izləyəcəyik. Təşəkkür edirik. Dönüş təkcə bizim əzəli torpaqlarımıza dönüş yox, eləcə də mədəniyyət torpağımız olan Şuşaya mədəniyyətimizin, incəsənətimizin dönüşü olacaq. Minnətdarıq, gözəl bir film ərsəyə gətirmişsiniz. Söhbət dönüş filmindən gedir və hal-hazırda qonaqlarımız yazıçı, jurnalist Yaqub Əlioğlu idi ki, məhz senari müəllifisiniz. Eyni zamanda kinorejissor Murad Quliyev bugün studiyamızın qonağı idi. Gözünüz Mədəniyyət kanalında olsun. Axşam bu möhtəşəm dönüş filmi sizlərə təqdim olunur. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır.
gelirim. Hazırlaş, gelirim. Ömer, yaksınız duydunuz mu? Abi ya, siz de zaten karşılaştınız. İlk nöbete bak, efendim o yerli Asimo Şuşanlılar var ya. Onlar gelmiş. Sağ ol, orada sağ ol. O tiyatrı yaradanlar gelmiş. Sağ ol, sağ ol. Gözünüz aydın olsun kardeşim. Sağ ol, sen de şükür bugün. Yetettin bana danışarsan ben onu yüklerim. Çok iyi, çok güzel bir demasya var. Her şahidin, her muharebede işler yine adamın bir hayat dastanı. Ne güzel dinledin ki. At sonra nakavaya. Gözün aydın kardeş, gözün aydın. Sağ ol. Aydın o gün olsun inşallah. Şurada tamaşalarımız oynuyor. Hazır. Hacı. İnanırsan prezident elan eledi. Sevincimden bilmedim neyim. Hem kışkırdım, hem ağladım, hem oynadım. Elə bir özümü uşaq kimi aparırdım. Sevincimin həddi hüdudu yoktu. Hayır olsun, Yalcı müəllim. Nətəsin, nə var, nə yox? Sən evin. Evin. Bu, komandaşı bir. Bu da evindir. Ev mənzəməsi yazılıb sizdə. Yuxumda gördüklərim. Evim də salamlaşdı. Gör necə dəyişiblər evimin içini. Təklif göndərmişsən mənə. Hay Allah. Şuşa teatral şəhərdir. Hələ 19-cu əsrin birinci yarısında Şuşada teatr truppası fəaliyyət göstərmişdi. Şuşa teatrı çox keçməkeşli yollar keçmişdi. Dəfələrlə teatr Şuşada bağlanmış, yenidən açılmış. 1943-cü ildə Üzeyir Hacıbəyli adına musiqili dram teatrı yaranmışdı Şuşada. Üzeyir bəyin vəfatından bir il sonra mənfur düşmənlərimizin təkidi ilə Şuşada teatr fəaliyyətini dayandırmışdı. Buna baxmayaraq, Şuşalılar bir gündə olsun Şuşanı teatrsız qoymamışdılar. Sonra ilk dövlət teatrlarından biri də Şuşa teatrı oldu ki, 1990-cı ildə açıldı. O qədər həvəslə, o qədər ürəklə tamaşa hazırlamağa başladıq ki, qısa bir zamanda 3 tamaşa hazırladıq. Üzeyir Hacıbəylinin Arşın Malalan, Süleyman Ələsiyarovun Özümüz Bilərik və İldar Baxşın Uzun Həsən tarixi dramı. Gözləmədən may ayının 7-sindən 8-inə keçən gecə 1992-ci ildə şəhərimizə hücum olundu. Biz gözləmirdik, biz bilmirdik ki, başımıza belə faciə gələ bilər. Mən ancaq Şuşadan teatrımızdan işçilərimizin əmək kitabçalarını, teatrın möhürünü və bir də Arşın Malalanın afişasını götürə bildim.
Bakıya gəlişimizdə özümüzə doğma kollektiv hesab elədiyimiz gənc tamaşaçılar teatrının binasına sığındıq. Bakıda ilk tamaşamız Şuşa teatrının, yəni açılışı üçün hazırladığımız Arşın Malalan operettası oldu. Əziz həmkarlar, hər kəs tamaşa zamanlarıdır. Əziz həmkarlar, hər kəs tamaşa zamanlarıdır. Dostlar, bildiğiniz kimi Ali Başkomandanımız Cənab Prezidentimiz İlham Əliyevin sayəsində müzəffər ordumuzun sayəsində qazilərimizin sayəsində şəhid əskərlərimizə Allah rəhmət eləsin. Onların sayəsində Şuşamız işğaldan azad olundu. İnşallah tezliklə Şuşamıza qayıdırıq, teatrımızla bir yerdə. İnşallah. Ona görə də sizi çağırmaqda məqsədim odur ki, biz Şuşadan çıxanda əhd eləmişdik ki, bu torpağa dönəndə, qayıdanda hansı tamaşa ilə ki teatrımızı açmışdıq Üzeyir Hacıbəylinin Arşın Malalan operettası ilə. Şuşaya qayıdanda həmin tamaşa ilə də ilk çıxışımızı eləyəcəyik. İlk tamaşamızı oynayacaq. İnşallah. Yəni, Yərməli, bəs ermənilər orada bizim teatr binasını tamam dağıdıblar, yerində park salıblar. Bu necə olacaq, neyəcəyik? Ay, mətanət, onlar hamısı düzələcək. Yəni, hamınıza deyim, ürəyiniz arxain olsun. Mənim evimdə keşiş yaşadığına görə oranı dağıtmayıblar. Ona görə də evin həm birinci mərtəbəsində hələlik evi olmayanlar üçün yaşayış şəraitimiz də var. İkinci mərtəbəsində, yəni idarə kimi teatrın, rəhbər işçilərinin başda mən olmaqla otaqlar orada olacaq. Üçüncü mərtəbədə bizim məşq zalımız olacaq. Bakıda olan nə rekvizitimiz, butaforumuz varsa, geyimlərimiz, paltarlarımız aparırıq Şuşuya, fəaliyyətə başlayırıq. Şuşada ilk mədəniyyət obyektləri və bizim teatr işə düşməlidir. Şəxsən mən özüm Şuşada ilk tamaşamız Arşın Malalan olanda Əsgər bəy oynamışdım. İndi yaşımla əlaqədar artıq Əsgər bəyə bənzəmirəm. Temur müəllimdən icazə alıb bəlkə Sultan bəy oynadım. Amma bir dəfə də olsa mənim arzumdur. Necə ki orada nalədəndir ney kimi avazı eşqim bülənd nalə tərkin qılmazam, ey tək kəsirsəm bəndü bənd. Amma mən bir dəfə də olsa əskəri oynayacam. Bu mənim arzumdur. Şuşa teatrı dövlət statusu aldığı ilk gündən mən bu teatrda həm musiqiçi, həm də aktör kimi fəaliyyət göstərmişəm. Teatrımız şəhərin mədəniyyət evində yerləşirdi. Biz gecə gündüz məşq eləyirdik ki, doğma teatrımızın pərdələrini Şuşa tamaşaçıların üzünə açıq. O vaxtı mən Arşın Malalanda vəlini məşq eləyirdim. O vaxtdan bu teatrın səhnəsində bir çox rollar oynamışam. Amma ermənilərin qəfil hücumu bizim bütün arzularımızı yarıda qoydu. Mən Şuşadan tək bir kamançamı götürüb çıxa bildim. İndi mənim sirdaşım bircə bu kamançadır. Məni qınamayın, Şuşada kamança başqa cür səslənirdi. Bilmirəm, havasından idi, suyundan idi, amma başqa cür səslənirdi. İndi artıq Şuşa bizimdir və inşallah tezliklə Şuşada bu kamançanı yenə səsləndirəcəm. Yenə də həmin mahnılar, həmin musiqilər əvvəlki kimi səslənəcək. Biz artıq Şuşaya qayıdırıq və inşallah yenidən Üzeyir bəyin
Arşın Malalan əsərini Şuşada əsgərlərimiz qarşısında, Şuşanı qurub yaradan insanlar qarşısında oynayacaq. Və bu kamança da Şuşada öz sözünü yenidən deyəcək. Sən edəcəm, mən alaram, mən də bir bəy olaram. Sözlərinizi yada salırsınız. Nəsim mənim, hazır olun bu səhnədən sonra siz dəvət edəcəm. Zəhmət olmasa. Başlayın görək, necə qalıb yadınızda. Yaxşı ki, qonaq gəldim. Nəsim mənim, haqqəsi şuşamız alındı, gözəl şuşamız alındı. İnşallah mənim yazımda gedən var. Anamın qəlbini ziyarət edin. Oramı bastı, oramı. Siz birinci alın edəsiniz. Lan həlak elədi mənim. İnşallah. Haradadır bir Allah bəndəsi getirə mənim canım qutaran oğanın əlində. Sinəm dolusu nəfəs alsam, həyat mənimdir. İnşallah. Qarabağımızın. Allah bəndəsi getirdir. Əsgərlər qarşısında oynayacaq. Onu elə deməsən ki, tamaşasız alınan əsgər desin ki, Allah bəndəsi mən. Mən Şuşa Dövlət Musiqi Dram Teatrı yaranandan orada çalışıram. Bizim ilk tamaşamız Arşın Malalan əsəri idi. Arşın Malalan əsərində mən yəni Tellini də oynamışam. Asiyanın obrazını, Cahan xalanın obrazında məşq eləyirdim. Təəssüf olsun ki, qismət olmadı. Biz məşqlərimiz dayandı, müharibə başladı. Müharibə başlayandan sonra mən könüllü olaraq cəbhəyə getdim. İkilə yaxın mən döyüşdə olmuşam, ağır yaralanmışam. Vəziyyətim çox pis idi. 100-dən artıq qəlpəm vardı sifətimdə. 27 tik sifətimdə var idi. Yəni, çox xuydu. Hələ də mən o qəlpələri daşıyıram. Ay bacı, ay bacı. Sən kimsən, nəsisən və bizim evdə nə işin vardı? Arşın malı gətirmişdim, qızlara göstərim. Arvad olmaqla arvaddır, amma üzüm görsən pis olmaz. Yaxşı bacı, birdən çarşaba bürünmüş şolmayasan, ha? Boy, ay qardaş, nədən şırsan? Məsələ isə bir balaca üzünü mənə göstər ki, yəqinlik hasıl olsun. Biraz da, bir balaca da. Hə, gördün ki, arvadam. O iki dəfə hənə əladıydın, üçüncünü amma elə ona əsəbləşdin ki, o qaçıb gedə bilər. Gül kimi kişi də düşüb əlinə alıb olsun. Gördün ki, arada. O qədər də yox, yəni. Nazlana. Mənim çox arzularım var idi. Amma hamısının üstündən qara xətlər çəkildi. Mən torpaqlarımız azad olanda o qədər ağladım ki, sevincimlə, əlbətə bu sevinc göz yaşı idi. Məsələ isə bir balaca üzünü mənə göstər ki, yəqinlik hasıl olsun. Buna görə ordumuza təşəkkür edirəm. Mən prezidentimizə təşəkkür edirəm. İnşallah biz suya qayıdırıq, möhtəşəm qayıdırıq. İnşallah tamaşamızla Arşın Malalanı yenidən bərpa eləyirik, yenidən oynayacaq. Necə ki, biz Şuşasız darıxmışıq, Şuşa da bizsiz darıxıb. İnşallah gəlirik gözəl Şuşamız. Sən kimsən, nəçisən, kimin adamısan və mənim evimdə nə işin vardı? O vaxt Uşşada elədiyim yadımdır bəcəri o xanıncılarını eləmişdik. Bunları çoxumuzda hazırlamışdıq. Amma çox qaldı orada. Yəqin də fikirləşirəm ki, indi gedirik də artıq. Yəni ki, bunlar artıq böyük formatda olacaq. Mən hesab edirəm. İnşallah. Və mütləq də eləyəcək Allahın köməkliyini. Daha gözəl, daha da yaxşı. Təbii ki, xalçalarımız qabardandı. Qarabağ xalçası olacaq. Pəncərlər xalçı şəbəkə olacaqdır. Mütləq. Qapıda da mən o Qarabağ şəbəkələri. Vali, mən vallaha mən bunlara baxdım ki, övrəldim. İndi bunları bir dənə şey, həm rəhlə eləyərsəm, bir dənə ki, biraz tezləşdirmək lazımdır ki, inşallah mənə bir rəngi laf tezliyilə olacaqdır getməyəmdir. Əsas Şuşa geyimidir. Bu geyimi mən ağabeyim üçün nəzərdə tutmuşam. Sonra altdakı geyim Gövfər ağanın geyimidir. Bunlar tarixi geyimlərdir, dəqiqlə belə geyimlər olubdur. Şuşada Dövlət Teatrı yaranan gündən mən də teatrda çalışıram. Və birinci böyük işimiz Dahi Üzeyir bəyin Arşın Malalan musiqili komediyası idi. Tamaşa tam hazır idi, amma biz o pərdələri tamaşaçıların üzünə Şuşada aça bilmədik. Müharibə buna imkan vermədi. Yadigar müəllim rejissor idi, həm də əsgər oynuyordu, Şüfə xanım oynuyordu, Azad müəllim, Zahid müəllim və mən də Soltan bəy rolunda tam hazır idim ki, hər gün cəmaat da soruşurdu ki, bəs nə oldu, tamaşa nə vaxt olur? Amma Şuşa bombalanırdı, biz açılış edə bilmədik. Suya çatan kimi əsgərlər qarşısında oynayacaq. Və biz Şuşa işğal olundu. Elə bir ki, axırıncı dəfə Şuşa ilə qıdafisləşəndə, vidalaşanda sanki biz, mən də axırıncı dəfə bir dərindən nəfəs aldım, ciyərlərimə çəkdim Şuşanın havasını, bilmirdik bu əsrət, bu möhnət bu qədər çəkər.
Ve bizi bura kadar bu 30 yılda yaşanan diye bir ki o hava oldu, o bak, o ümit oldu, o sonuncuya baktığımız oldu ki biz bir de o yerlere kaydacağız. Artık neçiller geçip biz bir gün de olsa tiyatro faaliyetini dayandırmayıp burada ve şükür olsun ki artık Şuşamıza kaydırıq ve ben Sultan Bey'i elə Şuşa sahnesinde oynayacağım inşallah ve bir de rahmetli Yıldar Bağış'ın bir çok güzel bir Uzun Həsən tarixi eseri var idi. Orada ben Uzun Həsən rolunda oynamalıydım. Məşq edirdik. Rahmetli İlhan Mikailov məşq edirdi. Ve inanırım ki Uzun Həsən'de qayıdıb Şuşada o qalib əskərlərimiz, qalib xalqımız, qalib tamaşaçılarımız karşısında oynayacağım inşallah. Şuşa Dövlət Musiqili Dram Teatrı yaradılanda məni teatra konsertmeister təyin etdilər. Hal-hazırda doğma teatrımla bircə çalışıram. Mən Şuşadan çıxanda tarı da özümdən çıxartmışam. Tar mənim həm söhbətim olub. Şuşalı günlərimi mən tarla həmişə hatırlamışam. Belə deyirlər ki, Şuşada hər bir daşın altında bir istedad yatır. Kim çalıb oxumağı bacarmırsa, o Şuşalı deyil. İndi bugün hamı Şuşalıdır. Tüm Azerbaycan Şuşalı. Şuşada ben teze mahallede yaşayırdım. Bilirsiniz orada 17 mahalle var. Her mahallemizin de indiki kimi yanındadır. Öz bulağı, öz mescidi. Ben Mehmandarov'un, Hakim Mehmandarov'un evinde yaşamıştık. İndi o binadan hiç ne kalmıyor. Ama o boş torpaq da mənə bəsdir. Bilirəm ki, hamınız mənə fikirsiz. İnşallah evimizi orada qurandan sonra sizi Şuşaya aparacağım. İnşallah. Mən həm aktyor kimi, həm də rejissor kimi bu teatrda fəaliyyət göstərmişəm. Çoxlu tamaşalar hazırlamışam və rollər oynamışam. Mənim arzum budur ki, Şuşaya qayıdam və Şuşa Dövlət Musiqili Dram Teatrının səhnəsində Əbdürrəhim Bəy Haqverdiyevin Ağa Məhəmməd Şah Qacar əsərinə mən quruluş verim. Və özüm də Ağa Məhəmməd Şah Qacar rolunda iştirak edeyim. Bu mənim arzumdur. Bir sözlə, əziz Şuşa, canımız Şuşa, biz gəlirik. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Cəbrayıl bizimdir. Füzuli bizimdir. Bu Baxlı bizimdir. Zəngilan bizimdir. Ardam bizimdir, Kəlbəcər bizimdir, Laçın bizimdir, Şuşa bizimdir, Qarabağ Azərbaycandır. Bu, buranın hovuzu vardı hanım. Gündüz, ay Gündüz. Bəli, məlim. Haradasan? Mən buradaydım. Burada hovuz var deyib, balaca arşın var olanın hovuzu hanım o. Məlim, Şuşaya gidən komplektlərin içindədir. Maşına yükləmişsiniz. Bəli, bəli, bəli. Əyibi yoxdur, elə belə davam edir.